Bəli, hər birimiz yaxşı bilirik ki, sonraki peşmançılıq fayda verməz. Hələ söhbət koronavirustan gedirsə, xüsusilə ehtiyatlı davranmaq lazımdır. Çünki burada yalnız özünü deyil, yoluxdura biləcəyin insanları da düşünməlisən. Tanınmış insanlar hər kəsi tələb olunan qaydalara əməl etməyə çağırır. Növbəti sujetdə koronavirusa yoluxan şair Şəhriyar Delgirani baxın görün, necə olub ki, virus daşıyıcısına çevrilib. Bu bir yerə qədər xəstəlik yəni çoxalandan sonra, artandan sonra nə xəstəxanalar yer tapacaq gəlməyə, adamlar dolmağa. Nə də ki, səni müalicə edə bilməyəcəklər. Koronavirusa yoluxub hazırda xəstəxanada müalicə olunan şair Şəhriyar Delgirani deyir ki, virusa məsuliyyətsizlik səbəbindən yoluxub. Şəxsən mən özüm etiraf edirəm ki, bəli, mən məsuliyyətsiz olmuşam. Məsuliyyətsiz olmuşam deyə xəstələnmişəm. Maska da taxırdım, dezinfeksiya da eləyirdim. Sadəcə bəlkə məsafəni düzgün saxlamırdım. Artıq hər kəs başa düşməlidir ki, virus bir addımlığımızdadır. Hər an yoluxa bilərik. Bugün hər kəs özünü və ətrafını düşünməli, qaydalara əməl etməlidir. Şair deyir ki, dövlət ən ağır günlərdə vətəndaşın yanındadırsa, bizim də borcumuz dövlətin qoyduğu qaydalara əməl etməkdir. İndiki vəziyyətdə adamlar arxayındırlar ki, hə, mən qızdırmam qalxacaq, x-x simptomlarda dövlət gəlib məni götürüb aparacaq, xəstəxanaya yerləşdirəcək, müalicə edəcək. Çox utopik görünə bilər bu vəziyyət ki, hə, xəstələndim, dövlət gəldi, məni götürdü, sıfır büdcə ilə apardı, öz hesabına müalicə edildi və sağaltı göndərdi. Yəni, bu olmaya da bilər. Xalq artisti Gülyan Ağməmmədova da insanları qaydalara əməl etməyə çağırır. Axı, hal-hazırda keçmiş gözəl günlərin həsrətini çəkirik. Amma bu gün də olmasaydı, bəlkə o gözəl günlərin də dəyərini bilməzdi. Yəni, bu gün əməl eləyək ki, o günlərə dönək. Başımıza bir iş gəldikdən sonra deyirik, kaş ki mən bunu əməl eləyidim, kaş ki bu ehtiyatı vaxtında görəydim. Güc birlikdədir. Hamımız bir olmalıyıq və dövlət başçımızın buyurduğu təkliflərə, verdiyi qərarlara əməl etməliyik. Bu, hər birimiz buna əməl etsək, təbii ki, bir-birimizi qorumuş olarıq. Bugün dövlət vətəndaş üçün əlindən gələn edir. Vətəndaşın da borcu öz sağlamlığının qayğısına qalıb yoluxma sayının artmamasına çalışmaqdır. Aytən Əhmədova, Mirəz İzmirəlioğlu, ATV Xəbər.